İtaliyanın paytaxtı Roma'da 17 yaşında güləşçilərin dünya çempionatında təmsilçimiz Ruzanna Məmmədova qızıl medal qazanıb. 49 kilogramda çıxış edən nümayəndəmiz finala gedən yolda rəqiblərinə heç bir şans tanımayıb. Həlledici görüşdə Yaponiyalı Mihoko Takeuchi ilə üz-üzə gələn Ruzanna rəqibinə 5-3 hesabı ilə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Daha bir güləşçimiz 43 kilogram çəkidə qüvvəsini sınayan Elvina Kərimzadə 3-cü yer uğrunda görüşdə Qazaxstanlı Arina Abdullinaya tuşu ilə qalib gələrək bürünc medala sahib olub. 57 kilogramda mübarizə aparan Günay Qurbanova isə təsnifat mərhələsində Macaristanlı Gerda Tereka məğlub olub. Rəqib finala yüksəldiyi üçün Qurbanova təsəlli verici görüşə qatılsa da Hindistanlı Liza Tomarla bacarmayıb. 65 kilogramda yarışan Fatime İsayeva isə debütdə Türkiyəli Duyğu Genə uduzub.